Avqustun 2-də Binəqədi rayonunda evlərin birində 1965-ci il təvəllüdlü Məlahət Vaqifqızı Əfəndiyevanın yumruq zərbəsindən aldığı xəsarətdən ölməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, cinayət əməlini törətməkdə şübhəli bidindən onun qardaşı 1967-ci il təvəllüdlü Azər Vaqifoğlu Əfəndiyev polisə gələrək təslim olub. İlkin məlumata görə, cinayət hadisəsi şəxsi münasibətlər zəminində baş verib. Hazırda faktla bağlı araşdırma aparılır.